Ermənistan hakimiyyətində azərbaycanlı qaçqınların Qərbi Azərbaycana qayıdışı məsələsi müzakirə olunur. Publika az xəbər verir ki, bu barədə Hraparak nəşri yazıb. Nəşri yazır ki, 4 kəndin qaytarılmasından sonra müxtəlif bölgələrdə başlanan aksiyalar hakim komandada ikitirəlik yaradıb. Bəzi məlumatlara görə təkbətək müzakirələrdə hakim partiyanın deputatları hazırki vəziyyətin müharibədən sonraki günlərə bənzədiyini əsas gətirərək mümkün hücumlara hazırlıq görülməsindən danışır. Lakin bir çoxları narahat deyil. Aksiyaların geniş vüsət alacağını düşünmürlər. Əsas qorxu isə azərbaycanlı qaçqınların, Qərbi Azərbaycandan deportasiya olunanların geri qayıtmasıdır. Düşünürlər ki, azərbaycanlıların geri qayıtması məsələsi gündəmə gələcəksə, bunu heç nə ilə izah edə bilməyəcəklər. Çünki indi qaytarılan kəndlərin Azərbaycana məxsus olduğunu deyirlər. Amma azərbaycanlı qaçqınlar qayıdacaqsa, buna haqq qazandıra bilməyəcəklər. Hətta hakim komandada müzakirələr gedir ki, azərbaycanlılar geri qayıtdıqdan sonra Azərbaycan kəşfiyyatının Ermənistan daxilində təsir imkanları artacaq və hər şey o zaman başlayacaq, nəşir qeyd edir. Qeyd edək ki, Qərbi Azərbaycandan deportasiya olunmuş azərbaycanlıların geri qayıtması rəsmi Bakının Ermənistan qarşısında irəli sürdüyü əsas tələblərdən biridir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.